Hörmətli valideynlər, gözəl uşaqlar. Bu gün 11-ciləri şagird adına son qoymaq üçün 11 illik fasiləyə fasilə ilə bir başlayırlar. Onlar bu 11 il müddətində nələr görməyiblər, çox şey görüblər. Bəs nələrdən ayrılırlar? Onlar gündəlik o sinifdə gəldikləri, o sinifin havasından uzaqlaşırlar. O oturduqları kartalardan uzaqlaşırlar. Yazı tahtasında mənası, mənalı olan o yazılardan uzaqlaşırlar. Ən nəhayət, sevimli müəllimlərindən uzaqlaşırlar. Dolma məktəbdən uzaqlaşırlar. 11-cilər yəqin ki, bu gündən sonra bu məktəbə qonaq sifəti ilə gələcəklər. Yəni biz də az, 15 dəqiqə, 15 gün. Mən bunları gələcəkdə xoşbəxt görməyə arzulayıram. Amma bir şeyi sevinirəm, Samiq müəllim. Yadındadırsa Şahin müəllimdən Akif müəllimin ikinci sinif deməyinə mən protiv olurdum. Amma bu insanın olsun, gəlsən üçüncü sinifə razı olaraq. Üç bir mən də təbii idi, mən bir də bunu mənə deyirəm. 280 sayılı məktəbin rayon miqyasında özünə məxsus aralar məlum. Çəkisi var. Həqiqətən bu məktəbdə sambağlı məlumləri sayı çoxdur. Sayı çoxdur. Niyə deyirəm çoxdur? Çünki mən yalan danışmağa heç cür mümkün yoxdur. Bu məktəbin bir əmri 80 sayılı məlumlərinin dərsində olmuşam. Dinləmişəm həqiqətən. Bu məktəbdə olan məlumlərin həqiqətən yaxşı məlum olmanın şahidi və bu gün son zəngdə mən onları alqışlamağı özümə boşdurum. Həqiqətən, məktəb nə ilə fərqlənir? Məktəb o müəllim kontingenti ilə fərqlənir. Kim bu 280 sayılı məktəbin müəllim kontingenti çox gözəldir. Digər tərəfdən, bütün məktəblər içərisində ən sambalı, belə ən gözəl, belə hər tərəfli yerə məxsus. Müşavirələrdə yaxşı yer tutmuş şahidlərimiz var. İnandıram da, bu yaxınlarda iclasda mən heç xəbərim yoxudur. Tarix üzrə bu məktəbin şahidləri müşavirədə iştirak edir və fərqli fərmana layiq görülür. Bilirsiniz, Sabit Mahmud, həmişə deyərəm, olimpiyadaya məlumlik gedir, şagird gedir. Həqiqətən, olimpiyada olsun, müşavirə olsun, yarış olsun, bu mənim şəxsi fikrimdir. Ona şagird gedir, məlum gedir. Demək, məlum hazırlaşır ki, o gedir, da? Söz deməyə çoxdur, ağlar məlum. Yəqin ki, sizin yanınızda söz demək bizə biraz azdır. Amma mən məktəbdən danışıram, təhsildən danışıram. Bu məktəbdə ona da deyim ki, alınmalım, mənim həm yerlərim də çoxdur, dostlarım da çoxdur. Həqiqətən, mən bu məktəbə tez-tez aldım gəndə Sabir müəllim, Rahilə müəllim. Nə bilim, mən fürsət axtardım ki, bir dəfə o müəllim kontingenti ilə bir yerdə səmimi söhbət aparım. Amma buna da həmin səmimi söhbətdir. Valla, bu məndən inciməyim, müəllim qarəyətləyir. Niyə deyirəm? Çünki mənim o peşəm odur da, ixtisasım odur. Onun o, necə deyirlər, peşəyə bağlılıq, peşə ilə. İşimin icrası odur da, məndən inciməyim. Sabir, dərs ilinin o binəvrəsi qurulur, indi qurulur, indi. Əgə bu olmasaydı, yeni dərs olmazdı. Deyirəm onalar, məlum, həqiqətən bu son zəng, yeni dərs ilimizin o ilk zəng üçün başlanırsdır. O günü də mən alqışlayıram və məlumlərimizə can salam arzayım, sabah məlum. Salam, canı salam, salam. Mən növbəti sinifə ünvanlamamışda qabaq, mənə səda gəldi ki, 11 beynin ürəyində sözü var. Elə mələ, elə xanım. Buyursunlar, xaricləyəm. Sevinirik ki,
kitap koydum. Kederlendin için. 11 bir yerde okuduğumuz sınıf yoldaşlarımızdan söz etmeyen memnunlardan ayrılırız. Ayrılık sözüme avukatı köyler yolu değişilmemiş, yolunu azdım. Şirin olmasaydı mektap bu kadar. Onu azazdım, ben ağlamazdım. Bizim bu səviyyə gəlib çatmağımızda müəllimlərimizin də böyük zəhməti olur. Biz onlar bizim bağbanımız, biz də onların meyvələriyik. Söz məhzulatıdır. Evdən uzaqlaşıb, bu səs hər bir an, ayrılıq yaddaşır, daim hər zaman. Bir vaxt olacaq mı? Ən həssas qəram. İzlediğiniz için teşekkür ederim.
Alkışlayan, alkışlayan Erman abi, çok sağ olun. Çok sağ olun. Sizlerinizde Erman olursunuz. Bir an iki ben Erman istiyorum. Mahmut da var. Olur bak. Yorulmuş musun? Mahmutlar da var. Buyurun. Thank you.
belə bir təbrikini sizə göndərim. Və o məktubda sizə uzun ömür, can sağlığı arzu edir. Arzu edir ki, sizin bugün məktəbdə aldığınız biliklərlə Azərbaycanın qüdrətli bir dövlətə çevrilməsi üçün o biliklərdən istifadə edib gözəl təsəvvür rəqim olusunda əsr vətəndaşı olasınız. Mən bu təbriklərə qoşulam, sizə uzun ömür, can sağlığı arz edirəm. 216 nömrəli məktəbin şagirdləri oxuduqları kimi eyni zamanda idman yarışlarında da öz güclərini həmişə rayonunda və şəhər spartakiadalarında göstərmişlər. Bizim gənclər idarəsi bu günlərlə xahiş edədi ki, sizin məktəb kollektivin və məktəbin onun ayrı-ayrı sizin şagirdlərinin Spartakiyada tutduqları yerə görə onların diplomu və prizləri sizə təqdim edirəm. 280 sayılı orta məktəbin rayonun 12. Spartakiyadasında cırtdan yarışlarında birinci yeri tutduğuna görə məktəb kollektivi rayon gənclər idarəsinin fəxri fərmanı ilə, yəni diplomu ilə mükafatlandı. Bu yarışlarında komandanı irəli aparan sizin məktəbin şagirdləri diplomunun və hədiyə ilə mükafatlandırılır. Məmmədova Misalə. Məmmədova Misalə. Məmmədova Misalə. Kəhal Oğlamir, 11. Mənim qızım Sevda, hər dəfə məzunun dalınca məktəbə gələndə mən Şahin müəllimi onların parkını düzəltən görürdüm. Düyməsini bağlayan sumqasını düzəltən görürdüm. Hər dəfə zarafatlarında Şahin müəllim deyirdi ki, valla çaşın mənim ama deyirlər. Şahin müəllim, bugün siz çox xoşbəxtsiniz. Sizin vaxtı ilə əlindən tutub o çanta boyda olan uşaqlar artıq oğulları kül gəzdirər bir əylərində. Yəni bu gün iki saqqalı pırlı çıxmış oğlanlar və gözəl göşək qızlar bu məktəbdən sizə vida deyib gedir. Onların qədəmləri uğurlu və sizə də biz arzu edirik ki, yeni-yeni Azərbaycan vətəndaşları getirəsiniz. Sağ olun, hamınıza uğurlar arzu edirik. Bu gözəl gün münasibəti ilə
yaşadık, yaşadık. Sizin rəhbərlər gələk, sizin xoşlar gələk. Buyurun. Əziz son birinciler, bu açar elimizin elin, bilik, mənəvi xəzinəsinin açarıdır. Biz bu açarı bizdən əvvəl binlərlə vətən övladının şərəflə qoruduğu kimi qoruduq. Və sizə də arzu edirik ki, bu açarı namusla, qeyrətlə ölkəmizin, millətimizin, dövlətimizin gələcəyi namına, eşitli sabaha namına qoruyasınız. Alın bu açarı, namusla işləyin. Müsabakə keçirilmişdir. O müsabakənin içərisində
yani məktəbin nə qədər ki müəllim kollektiv var, onun hörmətini qazanır. O cümlədən Surahan rayonunda təşkil görməsinin işlərinin də hörmətini qazanır. Bakı şəhərin humanitar şöbəsinin müdürü Emin müəllim söhbətimizdə dedi ki, İştirakdə olan sualı qoymuşdu, sən qoymuşdu, hain tutdu dedi, sən qoymuşdun sualı. Mən deyirdim ki, hain kimi ola eşq olsun. Allah'ın özünə ki, hain kimi ola eşq olsun. Müsabıqa belə adlanır. Müasir biologiya və ekologiya mövzusunda keçirilən yarışda məktəbimizin iki şagirdi. Yenə Yusifov Naim birinci yerə layiq görülmüş partiyə götürür.
kadirlerine bir zekâ olmadı.